Cəlləbad rayon sakini qızılca xəstəliyindən vəfat edib. RTV xəbər verir ki, rayonun Sabirabad kənd sakini İbayeva Sevil Cabbar qızı bugün Cəlləbad rayon mərkəzi xəstəxanasında dünyasını dəyişib. Məlumata görə o, ötən ayın 26-sında xəstəxananın infeksiyon xəstəliklər şöbəsində qızılca xəstəliyindən müalicə alırdı. Qeyd edək ki, mərhum Azərbaycan Dövlət Pedagoji Universitetinin sonuncu kursunda təhsil alırdı.